Ha dostlar, bağa gelmişim. Dünəndəndir. Saat 5'ten yağış yağır. Düzdür, indi biraz səngiyibdir, ama gecəni səhərə yağıbdır. Mən də geldim, dedim bağa gedim, baxım görüm. Bağda vəziyyət nə yerdədir. Dünən gəlməmişəm. Oradan bura gəlmək üçün də gərək düz 3 kilometr yolu piyada gələsən. Gələsən bağa. Bir gün də piyada gəlmişəm. Yolu əlimə aldım. Piyada gəzə-gəzə gəldim, çıxdım bağa. 3 kilometr yol, elədi ki, çox az gəldim ha. Bağda hər şey əladır, gözəldir. Yağışın heç bir ziyanı yoxdur. Əsas odur ki, dolu yağmasın. Dolu bütün meyvələrin qanımıdır. Bu ağaçlar boynunu aşağı əyir. Atalarım bir sözü var. Deyir ki, ağaç bar gətirəndə boynunu aşağı əyir. Bax, bunlar da başını aşağı əyirdi. Məhsulu ağırır eləyir. Gözəldir. İndi də yavaş yavaş gedək qarşıdakı gilas bağımıza baxaq görək. Gilas bağımızda vəziyyət nə yerdədir? Gəldik, çıxdıq gilas bağına. Burada heç də yaxşı bir mənzərə görmədik. Ona görə ki, burada bizim bir tez yetişən gilasımız var. Bu gün də may ayının 7-sidir. Bax, gilaslar qızarır. Heç bir meyvə olmadığına ilin bu vaxtında quşlar harada tez yetişən meyvə var, onun üstünü kəstirir. Baxın görün, yediklərini yeyirlər, yemədiklərini qopardıb dibindən bir ediklər. Bu da bağban üçün çox dözülməz bir haldır. Burada hətta görünür nətər yetişən tərəfini yeyiblər. Bu deməkdir ki, bugündən artıq biz gəlib növbəli şəkildə səhərdən axşama qədər gilasları qorumalıyıq. Çünki burada başqa gilaslar da yetişmək üzrədir. Onlar da artıq qızarmağa başlayırlar. Səhərdən düz axşama qədər ta ki meyvə yetişib satana qədər gözləməliyik. Bu deyə burada da görünüşü gəlir, dostum yeyibdir. Bundan sonra işimiz nə olur? Quşlarla mübarizə aparmaq, sağsağanların. Ta o vaxta qədər ki, demək, birazdan tutlar yetişəcək. Quşlar biraz tutlara meyil salacaqlar, gedib öz qida mənbələrini orada əldə edəcəklər. İndi nə eləyəm, vəqət çətinlikdir, baxın. Burada gilas qızarmaq istəyir. Artıq düğündən mübarizəyə başlayırıq. Görək indi quşlar mı qalib gələcək, yoxsa biz mi? Yaxşı olar, Allahın köməkli ilə gilaslarımız gördüyünüz kimi hamısı yaxşıdır, vəziyyət əladır. Allah dolusundan saxlasın. Bir də ziyanvericilərdən saxlasın.